Dövlət Sərhəd Xidmətinin hərbi qulluqçusu bədbəxt hadisə nəticəsində həlak olub. Noyabr ayının 4-də saat 17:20 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Qazax Əlahiddə Sərhəd Diviziyasının xidməti ərazisində keçirilən səhra təlimləri zamanı müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Çavuş Əhmədov Tural Əkramoğlu AGS-17 silahından atəş açarkən bədbəxt hadisə nəticəsində qəlpə yarası alıb. Bu barədə Dövlət Sərhəd Xidmətinin və Baş Prokurorluğun birgə məlumatında deyilir. Məlumata görə, hərbi qulluqçunun təxliyəsi üzrə dərhal tədbirlər görülsə də, onun həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə əlaqədar Dövlət Sərhəd Xidməti və Baş Prokurorluq tərəfindən birgə araşdırma tədbirləri həyata keçirilir.